Yeni Azərbaycan Partiyası Yasamal rayon təşkilatı təbliğat təşviqat kampaniyasını uğurla davam etdirir. Kampaniya çərçivəsində bugün Yeni Azərbaycan Partiyası Yasamal rayon təşkilatının sədr müavini Tağı Əhmədov Bakı Dövlət Universitetinin tələbələri ilə görüşüb. Tədbirdə çıxış edən Yeni Azərbaycan Partiyası Yasamal rayon təşkilatının sədr müavini Tağı Əhmədov 10 il ərzində Prezident İlham Əliyevin gördüyü işlərdən danışıb. Bildirib ki, məhz cənab İlham Əliyevin yürütdüyü siyasət nəticəsində Azərbaycan dünya arenasında özünə məxsus yer tutub. Tağəmədov bildirib ki, Azərbaycanda gənclərə bir çox imkanlar yaradılır. Artıq Azərbaycan gəncləri dünyanın bir sıra nüfuzlu ali təhsil ocaqlarında oxuyur. Bu amil gənclərə göstərilən diqqət və qayğının bariz nümunəsidir. Tağəmədov vurğulub ki, gənclər cəmiyyətimizin əsas hərəkət verici qüvvəsidir və ona görə də seçki günü aktiv gənclər daha fəal olmalıdırlar. Çıxış edən gənclər isə bildiriblər ki, seçkidə Yeni Azərbaycan Partiyasının namizədi İlham Əliyevə səs verəcəklər. Çünki gənclər sabahlarını məhz İlham Əliyevin yürütdüyü siyasətdə görürlər. Cabir Məmmədov, Elvin Abdülqədirov, Şiraslan Vəliyev, Səs TV.